Türkiyə prezidenti Rəcəb Tayip Ərdoğan İran'da baş verən terror aktı ilə bağlı başsağlığı verib. Bu barədə ölkəbaşçısının X sosial mediya hesabında paylaşım edilib. İranın Kerman əyalətində törədilən dəhşətli terror aktları bizi tərəfindən kədərləndirdi. Dost və qardaş İran xalqına başsağlığı verirəm deyə paylaşımında deyilir. Türkiyə Xarici İşlər Nazirliyi də terror aktı ilə bağlı bəyanat yayıb. İran'da törədilən terror aktı nəticəsində çoxlu sayda ölen və yaralananların olmasını təəssüflə öyrəndik. Biz bu mənfi terror hücumunu ən kəskin şəkildə pisləyirik. Dost və qardaş İran xalqına və hökumətinə başsağlığı verir, hücumda həyatını itirənlərə Allahdan rəhmət, yaralananlara şəfa diləyirik deyə bəyanatda bildirilib.